COVID-19 pasportunu saxta yollarla əldə etməyə çalışan, bu işdən gəlir mənbəyi kimi istifadə edən şəxslər saxlanılıb. Dəfələrlə edilən ciddi xəbərdarlıqlara baxmayaraq, hələ də COVID-19 pasportunu saxta yollarla əldə etməyə çalışan, bu işdən gəlir mənbəyi kimi istifadə edən şəxslərə rast gəlinməkdədir. Nizami rayon polis əməkdaşlarının keçirdikləri əməliyyat zamanı Lerik rayon sakini Eminəli Həşimovun 40 manat müqabilində vaksinasiya prosesində iştirak etmədən ETB elektron qeydiyyat sisteminə yerləşdirilməklə saxta COVID-19 pasportları satması aşkar edilib. Həyata keçirilən əməliyyat zamanı qeyd edilən qanunsuz fəaliyyətlə məşğul olan Eminəli Həşimov, Araz Əmrəliyevə və 2 nəfər ailə üzvü üçün 3 ədəd saxta COVID-19 pasportu verən zaman iş başında saxlanılıb. Onların COVID pasportu olmadığı üçün danışmışdır. Onları qeydiyyatdan keçirib gətirmiş ki, bu Çoroğlu metrosundan görüşdü. Yəni, həyat yoldaşından oğlu vaksinasiya olunmamış. Eminəli müəllim həmin həyat yoldaşına və oğluna vaksin pasportu düzəldərək gətirmişdi sizə. Düzdürmü? Zəhmət haqqı müqavimində 40 manat pul verərkən polis əməkdaşları tərəfindən yaxalanmışım. Aparılan araşdırmalar zamanı məlum olub ki, Eminəli Həşimov Leriş rayonundan özü ilə birlikdə Bakı şəhərinə gələrək burada yaşayan, lakin qeyd edilən rayonda qeydiyyatda olan 79 şəxsin adına tərtib olunmuş saxta COVID-19 pasportu gətirib. Bu şəxsdən həmin pasportlar aşkar olunaraq maddi sübut kimi götürülüb. Bunlar nədir? COVID pasportlardır. 78-79 dənə COVID pasportu sizdən aşkar olunub götürüldü də məndən bu. Əməliyyat tədbirlərinin davamı olaraq Eminəli Həşimovun üzərində olan mobil telefondan saxta pasport hazırlamaq üçün Leriş rayonunda qeydiyyatda olan 300-ə yaxın vətəndaşın şəxsiyyət vəsiqələrinin şəkili, eləcə də bu qanunsuz fəaliyyət nəticəsində əldə etdiyi pul vəsait aşkar olunub. Faktla bağlı Nizami rayon polis idarəsində araşdırmalar aparılır. Elşid Bayramoğlu, Əhməd Məmmədov, ATV Xəbər.